Deməli bir dənə Türkiyədə Şanlıurfa vilayətində bir dənə maraqlı bir hadisə baş verib. Xəstəxanaya gələn qadın həkim müayinəsindən keçdikdən sonra ona yazılan iynəni vuran, yəni belə deyildi, ona iynə vurulub. Deməli qadının əri gəlib həkimi basıb döyüb. Ki sən niyə mənim həyat yoldaşıma iynə vurmusan? Xəstəxanada qadın həkimlər qala-qala, sən niyə iynə vurmusan? Kişi vurub iynəni. Hələ kişi vurub, basıb döyüb onu konkret. Ha. Həkim məhrəmdir də. Məncə də həkim tamaşaçılar, həkim məhrəm sayılır da, elə deyil. Həkim məhrəmdir, ancaq tam məhrəm olsun bir ondan deyir. Ha? Təbib. O 10 işi. Görmüsən təbib bizlə şey necə deyir? Yox, bu təbiblər elə bilir. Bu qədimdə də laf belə müsəlmançılığa gedəndə qədimdə də hələ loğmanlar hamısı kişilər idi. Bəli, loğmanlar vurub da iynəni həmisi. Gəl çıxmışım bu günə. Yox, burada bir gülməli tərəfi odur ki, yəni elə qadın da var ki, qadın həkim qəbul edə bilir, yox, mənə kişi vursun. Yox, deyir həyat yoldaşı, əzizim bilirsən, mən qadına iynəni. Alır, yiyəm.